Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2,6 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən 8 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi kupçadır. Evin və torpağın ətrafı tam yaşayışdır. Ev yerləşir Sabunçu rayon Məştağı qəsəbəsində, Savalan yaşayış masivindədir. Məktəbə və bağçıya da yaxın məsafədədir. Qiyməti 75 min manat. Sənədi kupçadır, ipoteka üçün də yararlıdır. Ətrafı da tam yaşayışdır. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Sol tərəfdən evin arxasına və zirzəmisinə keçid mümkündür. Qiymət 75 min manat. Buradan evin arxasına keçid var. Yolu asfaltlı. Məktəbə və bağçıya da yaxın məsafədə yerləşir. Bura evin balkonu. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,20-dir. Girişdə sağ tərəfdə mətbəx yerləşir. Mətbəxdən də balkona çıxış var. Mətbəxin ölçüsü 4x4-ə inşa olunubdur. Və burada hamam və sanitar qoşuq ikisi birlikdə. Dəhlizin sonunda sağda bir yataq otağı. Solda ikinci otaq. Və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Məştağı qəsəbəsində, Savalan yaşayış masivində, 2,6 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənədi kupçadı, evin və torpağın ipoteka üçün yararlıdır. Kommunal və kombi xətləri çəkilib, yolu asfaltlı. Məktəbə və bağçıya da yaxın məsafədədir. Qiyməti 75 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.